Tam kanalımızın dəyərli izləyiciləri, şəxsi tikili qoşadaş 3 otaq kredit. İlkin ödəniş 30 min manat. Gəl zəhmət olmasa bir dənə evin rənginə bax bir dənə. Qoşadaş, kuruq qoşadaşdır. Yerdən 4 daş kürsülü gördüyünüz kimi. Xudmani həyəti var, qazı suyu işığı, bütün kanalları var. Gəl zəhmət olmasa. Girən kimi dəhliz. Burada bizim bir dənə zal. Ev kuruq qoşadaşdır. Gördüyünüz kimi. Gəl qardaşım. Burada bir dənə sanuzel, aksesuarlar hamısı qoyulubdur. Burada bir yataq otağı, gördüyünüz kimi. Burada isə ikinci bir yataq otağı və aynasının qarşısı açıq. Gördüyünüz kimi yola baxır. Qoşadaşdır. Gəl mətbəxi də təqdim eləyək əziz qardaş. Burada isə bizim mətbəx. Gəlin ev haqqında sizə məlumat verim. Evimiz yerləşir Xırdalanda. 596-515 marşrutuna 200 metr məsafədə 3 otaqlı. İlk ödəniş 30 min manat ödədin. Ayda 700 manat, ümumi 60 min. Nağd isə gəlib alsan 50 min manat. Kreditlə 60 min. Sağ olun, var olun.